Rusiya Prezidenti Vladimir Putinin sədirliyi ilə müşavirə keçirilib. Bu barədə Kreml məlumat yayıb. Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın Başnaziri Nikol Paşinyanla görüş ərəfəsində Vladimir Putin Qarabağ və Cənubi Qafqazdakı vəziyyəti müzakirə etmək üçün müşavirə keçirib. Müşavirədə Təhlükəsizlik Şurasının katibi, Xarici İşlər Naziri, Federal Təhlükəsizlik Xidmətinin direktoru, Xarici Kəşfiyyat Xidmətinin direktoru iştirak edib. 44 günlük vətən müharibəsində əskərdən tutmuş tibb işçisinə kimi hər kəs şanlı tarixin bir parçasına çevrilib. Tarixi qələbənin əldə olunmasında müstəsna rolu olan hərbi qulluqçular, şəhid və qazilərimizin dövlət tərəfindən sosial müdafiəsi ilə yanaşı medal və ordenlərlə təltif edilməsi də həyata keçirilir. Hazırda bəzi hərbiçilər arasında medal və ordenlərini hələ də ala bilməyənlərə rast gəlinir. Hərbi ekspert Ramil Məmmədli bildirib ki, Azərbaycan ordusunun bir hissəsi orden və medallarla təltif edildilər. Onların bəziləri ən böyük mükafatlara layiq görülüblər. Vətən müharibəsində şücaət göstərən hər bir Azərbaycan vətəndaşı öz mükafatını alacaq. Ötən il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə 100 min nəfər vətəndaşın məşğulluğu təmin edilib. Bunu Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiyalarla İş Şöbəsinin müdiri Fazil Talıbov deyib. Onun sözlərinə görə il ərzində 90 min ictimai iş yeri yaradılıb, onlardan 38 mini daimi, 50 mini isə 2 aylıq müvəqqəti xarakter daşıdı. Nazirlik rəsmisi bildirib ki, pandemiya dövründə 600 min nəfər birdəfəlik maddi yardım alıb. Ötən il bu ödəmə 6 dəfə həyata keçirilib. İmumilikdə bunun üçün 450 milyon manat vəsait xərcləndi. Yanvarın 18-dən Azərbaycanda ənənəvi dərslər bərpa oluna bilər. Bununla bağlı danışan deputat Ceyhun Məmmədov açıqlama verib. Deputat bildirib ki, əgər vətəndaşlarımız qaydalara əməl edərsə və gündəlik yoluxanların sayında azalma müşahidə olunarsa, dərslərin ənənəvi qaydada keçirilməsi nəzərdən keçirilə bilər. Əlbəttə, bu virusa yoluxanların sayından və yayılma sürətindən asılı olacaq. Ümid edək ki, insanlarımız məsuliyyətli olacaq, yoluxanların sayında ciddi azalma olacaq və gənclərimiz ənənəvi qaydada dərslərini davam etdirə biləcəklər. Fevral ayından dərslər ənənəvi qaydada yenidən bərpa edilə bilər.